Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. TV Xəbərin saat 15 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Bir sıra dünya liderləri 28 May Respublika günü münasibətilə Prezident İlham Əliyevə təbrik məktubları ünvanladı. İki erməni terrorçusunun işgəncə verdiyi Azərbaycanlı əsirlər müəyyənləşdi. Xaçmazın Qıraqlı kəndində vətən müharibəsindəki zəfərimizin əyani vasitəsi Qələbə Parkı inşa olundu. Xalq rəssamı Tahir Salahov 1-ci Fəxri Xiyabanda dəfn olundu. Səudiyyə Ərəbistanı həc ziyarətinə icazə verdi. İndi isə daha ətraflı. Çin Xalq Respublikasının sədri Si Jinping Respublika günü münasibəti ilə Prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir ki, hazırda Çin-Azərbaycan münasibətlərində fəal inkişaf dinamikası müşahidə olunur. Ölkələrimiz hər iki tərəfin əsas maraqlarına aid məsələlərdə bir-birini dəstəkləyir. Bir kəmər, bir yol müştərək layihəsi üzrə ölkələrimizin əməkdaşlığı dərinləşməkdə davam edir. COVID-19 pandemiyasına qarşı birgə mübarizədə nəzərə çarpacaq nəticələr əldə olunub. Çin-Azərbaycan münasibətlərinin inkişafına xüsusi əhəmiyyət verdiyini vurğulayan Si Jinping bildirib ki, iki tərəfli dostluq və əməkdaşlıq münasibətlərinin daha da inkişaf etdirilməsi üçün birgə səylər göstərməyə hazırdır. Böyük Britaniya və Şimali İrlandiyanın kraliçası Ülya Həzrət II. Elizabetta Respublika günü münasibəti ilə Prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Məktubda deyilir, keçirdiyimiz bu çətin ildən sonra qlobal səhiyyənin üzləşdiyi maneələri dəf edəcəyimizə və gələcəkdə daha gözəl günlər yaşayacağımıza olan ümidimi ifadə etmək istəyirəm. 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni hərbiçisi 1969-cu il təvəllüdlü Mkrtıçyan Lüdvik və Xosroviyan Alyoşan cinayət işi icraata verilib. Cinayət işinin istintaqı tamamlanaraq baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. İş üzrə 12 nəfər azərbaycanlı zərər çəkən şəxs qismində cəlb edilib. Bakı Hərbi Məhkəməsində məhkəmə prosesinin hazırlıq iclası iyunun 2-si saat 10:30-a təyin edilib. Hazırda cinayət işi üzrə digər şəxslərin əməlləri ifşa edilərək məsuliyyətə cəlb olunması istiqamətində kompleks tədbirlər davam etdirilir. Baş prokurorluq bir daha bəyan edir ki, Ali Baş Komandan İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq törədildiyi vaxtdan asılı olmayaraq, sülh və insanlıq əleyhinə, müharibə cinayətləri törətmiş şəxslərin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb edilməsi təmin ediləcək. Davam edirik. Xaçmazın Qıraqlı kəndində vətən müharibəsindəki şanlı zəfərimizin şərəfinə Qələbə Parkı inşa olunub. Park istirahət güşəsi olmaqla yanaşı, həm də yeni nəslin vətənpərvərlik tərbiyəsinin daha da möhkəmlənməsi üçün əyani vasitədir. Bura şanlı zəfərimizin şərəfinə inşa olunan Qələbə Parkıdır. 400 kvadrat metr ərazidə zəfər simvolumuza çevrilən Xarı Bülbülün abidəsi ucaldılıb. Abidənin ətrafına vurulan lövhələrdə Qıraqlı kəndindən olan milli qəhrəman Yavər Şahbazov, 1-ci Qarabağ savaşının şəhid və veteranları, 44 günlük vətən müharibəsində igidliyi ilə vuruşan kənd sakinləri haqqında məlumatlar qeyd olunub. Çox böyük bir zəfər yaşadıq. Biz tariximizin ən şanlı səhifəsini yaşadıq. 30 il həsrət qaldığımız torpaqları 44 gün müddətində azad etdik. Bu cür parkların salınmasına gəldikdə isə mən demək istəyirəm ki, hər bir tədbirdə, hər bir məqamda bir şəhidlərimizi yad eləməliyik, qazilərimizə olan sayğımızı göstərməliyik. Bu gələcək nəsillərə olan həm də bir örnəkdir. Park sakinlərin asuda vaxtının səmərəli təşkili ilə yanaşı, zəfər tariximizin gələcək nəsillərə ötürülməsi və gənc nəslin milli vətənpərvərlik ruhunda tərbiyəsi məqsədi ilə yaradılıb. Düşündüm ki, 30 il dəsrətində olduğumuz bu qələbəni bizə bəxş edənlər qarşısında, bu qələbənin memarı Ali Baş Komandan qarşısında, düşmənə diz çökdürən qüdrətli ordumuz qarşısında, bu qələbə üçün sağlamlığını qurban verən oğullarımız qarşısında, torpaqlarımız uğrunda canını fəda verən şəhidlərimiz qarşısında az da olsa, kiçicik də olsa öz borcumu yerinə yetirmiş olaram. Qeyd edək ki, vətən müharibəsində Qıraqlı kəndinin 24 sakini igidliklə vuruşub. Ümumilikdə Xaçmazın 50 igid döyüşçüsü rəşadətlə vuruşaraq şəhidlik zirvəsinə ucalıb. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Xaçmaz.
Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə mayın 23-cü gecə saat 12 radələrində Cəbrayıl rayonunun işğaldan azad edilmiş Şükürbəyli kəndi ərazisindəki polis əməkdaşlarının xidməti postuna yaxınlaşan Mitsubishi və Gazel markalı avtomaşınlar prosedur qaydalarına uyğun olaraq yoxlama məqsədi ilə saxlanılıblar. Yoxlama aparılan zaman hər iki avtomobildə olan şəxslər arasında mübahisə yaranıb, postun fəaliyyətini qısa müddətdə pozan 5 nəfər saxlanılaraq Cəbrayıl rayon polis şöbəsinə gətirilib. Müayinə zamanı həmin şəxslərin sərxoş olduğu müəyyən edilib. Onların hər biri barəsində qanuna müvafiq tədbirlər yerinə yetirilib. İTV Xəbər davam edir. Sel səbəbindən bağlanan Türkiyə-Naxçıvan yolu yenidən açılıb. Artıq yolda hərəkət bərpa olunub. Qeyd edək ki, yolun bağlanmasına Türkiyənin Iğdır vilayətində güclü yağışdan sonra baş verən sel səbəb olub. Aralıq rayonunda sel nəticəsində yollarda hərəkət çətinləşib, avtomobillər palçığa batıb. Qaraqoyunlu rayonunda isə fırtına evlərin dam örtüyünü qoparıb, ağaçları aşırıb. İtaliyada mayın 23-ü funikulyor kabinasının aşması nəticəsində 14 nəfər həyatını itirib, bir uşaq ağır yaralanıb. Ölənlərin arasında 5 İsrail vətəndaşı da var. Hadisə Majora gölünün üzərində baş verib. Dövlət Miqrasiya Xidməti elan etdiyi tenderin nəticələrini aydınlıq gətirib. Xidmətdən verilən açıqlamada deyilir, bəzi mətbu orqanlarda Dövlət Miqrasiya Xidmətinin elan etdiyi tender nəticələri ilə bağlı məbləğlərin qeyri-dəqiq göstərilməsi, sistemə məlumatların daxil edilməsi zamanı tərəfimizdən xəta baş verməsi ilə əlaqədardır. Məlumatlara sistemdə artıq düzəlişlər edilib, bununla yanaşı saytda yerləşdirilən müqavilələrdə doğru məbləğlər öz əksini tapıb. O da bildirilir ki, qeyd edilən istiqamətləri üzrə tenderlər üzrə cəmi məbləğ 5 milyon 429 min manat deyil, 54 290 manatdır. Azərbaycan təsviri sənətinin görkəmli nümayəndəsi, dünya şöhrətli rəssam, SSRİ və Azərbaycanın xalq rəssamı, Rusiya Rəssamlıq Akademiyasının vitse-prezidenti, dövlət mükafatları laureatı Tahir Salahov 1-ci Fəxri Xiyabanda dəfn olunub. Prezident İlham Əliyev və Azərbaycanın 1-ci vitse-prezidenti Mehriban Əliyev və xalq rəssamı Tahir Salahovun dəfn mərasiminə əklil göndərib. Dəfn mərasimində mərhumun ailə üzvləri, yaxınları, Mədəniyyət naziri Anar Kərimov və ictimai-siyasi xadimlər iştirak ediblər. Qeyd edək ki, xalq rəssamı Tahir Salahov mayın 21-də Almaniyada müalicə aldığı xəstəxanada 92 yaşında vəfat edib. Allah rəhmət eləsin. Səudiyyə Ərəbistanı bu ilki həc ziyarəti ilə bağlı qərarını açıqlayıb. Artıq Səudiyyə Ərəbistanı rəhbərliyi xaricdən zəvvarların həc ziyarətinə gəlməsinə icazə verib. Lakin pandemiyaya görə əvvəlki illərlə müqayisədə kvota azaldılıb, belə ki, iyul ayında baş tutacaq həc ziyarətində 60 min zəvvar iştirak edə biləcək. Sonda isə ölkədə müşahidə olunacaq hava haqqında sizi tanış edək. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Nazirlikdən verilən məlumata görə, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, havanın temperaturu Abşeron yarımadasında gecə 16-19, gündüz 24-29, Bakıda gecə 16-18, gündüz 26-28 dərəcə isti olacaq. Sabah Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, havanın temperaturu gecə 15-20, gündüz 29-34, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq.
Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi. Hələlik.